Hər vaxtınız xeyir, 24 dəqiqəlik proqramımız efirdədir. Mart ayının 10-da Azərbaycan Respublikası Milli Məclisi ilk sessiyasına toplandı. Yəni, 9 fevralda Azərbaycanda keçirilən qalmaqallı seçkilərdən sonra seçki mübarizələri start götürdü. Nəhayət, Konstitusiya Məhkəməsi seçkilərlə bağlı qərar verdi. Səhv etmirəmsə, mart ayının 5-də və nəhayət, mart ayının 10-da Milli Məclis heyəti ilə, yəni 121 seçilmiş deputatla, onlardan bəziləri təbii ki, iştirak etmədi, yığışdı və parlamentin sədrini, müavinlərini, komitə sədrlərini seçdilər. Amma haqqı tapdanan, seçki saxtakarlığına məruz qalan və seçkidən başlayaraq, yəni seçki dönəmindən sonra da öz mübarizəsini davam etdirən namizədlərin mübarizəsi bundan sonra davam edəcəkmi? Elə bu suala cavab verməkdən ötürü, Nərimanov 19 sayılı seçki dairəsindən 9 fevral seçkilərində namizədliyi ilə sürülmüş hüquqşünas Nicat Gözəlova bugünkü verilişimizə dəvət etmiş. Nicat bəy, xoş gördük. Xoş gördük. Təşəkkür edirəm dəvətə görə. Sağ olun, xoşdur. Nicat bəy, ilk sualım budur. Bundan sonra nə baş verəcək? Mübarizə davam edir mi? Biz Azərbaycanlılarda gözəl xüsusiyyətlər var. Biz müəyyən məsələləri öncədən görə bilirik. Bəli. Çox uzaq olmasa da və yaxud da müəyyən hallarda hətta çox uzaqları görə bilirik. Baş verənlər, əlbəttə ki, bugünə baş verənlər, baş vermiş total saxtakarlığın nəticəsini gördüyümüz kimi, istəmədiyimiz kimi, amma gördüyümüz kimi. Və bundan sonra da baş verənlərdə də əlbəttə ki, 2020-ci ilində çox bir möhtəşəm bir il olduğunu nəzərə alaraq, qeyri-müəyyənliklərin də aradan qalxdığı il olduğunu nəzərə alaraq, gələcəkdə baş verənlərin istənilən halda heç bir yaxşıya bir şey görmürəm, yəni bugün. Yəni parlament işləri ilə əgər söhbət gedirsə, çünki indi seçki ilə əlaqəli danışacaqsa, deməli seçki total saxtakarlıqla keçirilmiş bir seçki oyunu var idi, təyin edilmiş deputatlar var. Ümumiyyətlə, bu seçkilər adlanan bir oyunda heç bir seçim də yox idi, ancaq təyin olunandan gedir. Və mən bunu nəinki o Nərimanov birinci seçki dairəsindən, elə bütün seçki dairələrinə də buna aid etmək olar. Bugün Milli Məclisdə Konstitusiya Məhkəməsinin qərarından sonra biz bilirik ki, 7 gün ərzində artıq Milli Məclisin iclası keçirilməli idi və bu artıq iclas keçirildi və Milli Məclisdə artıq təyinatlar oldu. Təyinatları da təhlil edərkən əvvəlcədən İstiqlal adına, Azərbaycanın istiqlalı adına çox narahat olduğumuz bir çox məqamlar təsdiqini tapdı. Nicat bəy, təyinatları detallarını keçməzdən öncə, əgər etiraz etməzsizsə, bir də bizim izləyicilərimiz üçün 9 fevral seçkilərində o qeydə alınan saxtakarlıqları əks etdirən videolar, bir tarix üçün bir geriyə, 9 fevrala bir ekskurs eləyək ki, bir də həmin 9 fevralı dəyərləndirərək, bir də bugünkü parlamentin ilk iclasındakı təyinatlara keçək. Parlamentin nə dərəcədə legitimliyi olması ilə bağlı hüquqşünas fikrini eşidəcəyik. Vaxtilə deputatlar namizəd olmuş Nicat bəyin, həm də ki, təbii ki, hüquqşünas kimi fikirlərini eşidəcəyik. Öncə həmin sujetlərin bəzilərini sizinlə birlikdə izləyək. Nəzərinizi çatdırıram ki, həmin sujetlər Nərimanov 19 saylı seçki dairəsindən məhz Nicat Gözəlovun da namizəd olduğu seçki dairəsinə qeydə alınmış seçki pozuntulardır. İsa Gəmbəri verin. Yeddi, səkiz dənə.
Ve Şəkəmbərdə 8 dənə. Vəliyyətli. 8 dənə. Vəliyyətin heç deyəsən yoxdur. Vəliyyətli var. Bir dənə, bir dənə. Bir dənə, bir dənə. Nə oldu da, eləyəsən? Yeni öldürməyəsən ki, vəliyyətin. Vəliyyətin bir dənə. Azərə bir. Azər var. Yoxdur, yoxdur. Onu minus qoyun da. Azərdə də yoxdur. Keçdik Adil. Adil var. Adil mən görmədim. Adil deyil, mən var. Var, var, 2 nəfər. 2 nəfər. 2 nəfər. 2 dənə Adil. Aha, 2 dənə Adil. Sonra. Hikmət nə qədərdir? 5 dənə, 7 dənə. Yox, yox, bilmirəm. Qoş sayaq. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 dənə. Ləmandan bir dənə artıq. 13 dənə. 13 dənə. Nədir bu? Kənandır. Kənan yoxdur, yox. Sonra sakit gəlir bir nəfər. Sakit bir nəfər. Kənan yoxdur. Kənan yoxdur, yox. Sakit. Kənan var. Davam edirik əziz izləyicilər. Nicat Gözəlov, Milli Hüquq Evinin direktoru. 19 saylı Nərimanov seçki dairəsindən deputatlığa namizədliyi irəli sürülmüş. Təbii ki, 9 fevral seçkilərində. Yenə də biz seçkidən danışırıq Nicat Gözəlovla və bugünkü parlamentin ilk iclası. Parlamentin iclasında spiker seçildi, birinci müavin, müavinlər və komitənin sədirləri. Necə dəyərləndirirsiniz? İlk öncə bundan başlayaq. Bu parlament xalqdan mandat ala bildimi? Bax, buna bir həm hüquqşünas kimi, həm də bir vətəndaş kimi, deputatlığa namizəd kimi fikrinizi eşitmək istəyərdik. Vətəndaş olaraq çox narahatam, narazıyam. Hüquqşünas olaraq çox narahatam və narazıyam. Deputatlığa namizəd olmuş bir şəxs kimi də çox narahatam və narazıyam. Və bu parlamentin, əlbəttə ki, xalqdan mandat alması qeyri-mümkündür, çünki seçki məntəqələrinə gələn insanların sayının 10-a, ya 8-ə, ya 9-a vurulması ilə, hansısa bir siyahı ilə bu işin görülməsi ümumiyyətlə nə Azərbaycan adına bir şərəf gətirdi, nə də bu işi quranların adına bir şərəf gətirdi. Düzdür, indi hüquqşünas olaraq demək olar ki, hə, indi Konstitusiya Məhkəməsi qərar verib, əlbəttə ki, bu Milli Məclisdə qəbul olunan qanunlar, müzakirə olunan məsələlər Azərbaycan xalqının həyatı ilə birbaşa əlaqəlidir və bu qəbul olunan qanunların icrası zamanı bizim hər birimizə, ailəmizə təsir edə bilən bir məsələdir. Bu nöqtəyi nəzərdən hüquqşünas kimi mən məcburam qəbul olunan qanunlarla bağlı maarifləndirmənin aparılması, yenə də insanlarımıza müəyyən istiqamətlərin verilməsi. Amma mənə bir şey aydın olmur ki, korrupsiyanın içərisində boğulan və saxta siyahı ilə mi, yəni səslə mi orada oturan bir adam hansı formada korrupsiya komitəsində oturacaq konkret məsələn 19 Nərimanov 1-ci seçki dairəsindən təyin edilmiş Hikmət Babaoğlu, Hikmət Məmmədov korrupsiya komitəsində sədr müavini təyin edilmiş. Yəni Azərbaycan partiyasının siyasından, bəli. Yox, mən onu partiya mənsubiyyəti haqqı mənim üçün önəmli deyil. Yox, sadəcə olaraq aydınlıq getirməkdən ötürü. İnsan mandat almadan sadəcə təyin olunmuş bir insan səmmiyyətdən uzaq bir insanların hansı formada gedib o komitələrdə bu işin arxasında gedəcək. Yəni, siz paradoksaldır. Yəni, hə, paradoksaldır. Yəni, çox belə bir maraqlı bir məsələdir. Yəni, söhbət müdafiə və təhlükəsizlikdən və korrupsiyayla bağlı gedirsə. Və bilirsiniz, bu təyinatların da, yəni, ən azından vətənini sevən bir adam, xalqına hörmət edən bir adam, gərək birinci növbədə mandatdan imtina edəydi. Və mən dünən həm öz Facebook səhifəmdən, həm də Milli Hüquq Evinin Facebook səhifəsindən müraciət etdim təyin edilmiş deputatlara ki, yəni əgər həqiqətən də onlarda mən orada saydığım o kaçı tutaq ki, hər hansı bir formada bu varsa, bu əlamətlər varsa, yəni bu insanların özlərinə
hörmətimi ya şəxsiyyətləri məsələsi varsa, mən hesab edirəm ki, deputat mandatından imtina etməlidirlər. Yəni, bizim çəkindiyimiz və bizim gördüyümüz, narahat olduğumuz məsələlər təsdiqini tapdı bugün. Mən birinci təhsili mən AP Axundov qurtarmışam. Yəni, AP Axundov da mənimdən eyni dövrdə oxuyanlar və s. Yəni, bugün təyin edilmiş sədr var. Bir Primakova bağlılıq bəs edir, yəni. Primakovun tədbiri bizə də bəs edir. Bəli, Slavyan Universitetində oxuyan bir Primakova həsr edilmiş tədbir bizə bəs edir ki, təyinatın haradan qaynaqlandığını başa düşək. Biraz açıq danışa bilərikmi? Sizcə Primakova, əgər burada tədbir keçir, səhv etməmsən, inşa müsabiqəsi idi oktyabr ayında və böyük bir ajotaj doğurdu. Orada Səməd Seyidov da var idi, Sahibə Qafarova var idi, Sevin Fətəliyeva da var idi. Amma sonra onu təksib etdilər. Amma orada olmaları sübuta yetirilmişdi. Fotolar da var idi, falan da var idi. Sizcə bu nədən xəbər verir? Yəni, Azərbaycanda spiker başqa ölkədən mi təyin olunur? Ya o qədər də dərinə getmək istəmirəm, amma yəqin ki, müəyyən məsələlərdə danışmağa dəyər. İndi Sahibə Qafarova savadlı adamdır, bunu etiraf etmək. Biz gələ hər şeyi doğrusunu danışaq. Savadlı adamdır və icazə verildiyi təqdirdə çox mükəmməl müdafiəni qura bilən insandır, o cümlədən də Azərbaycanın müdafiəsini. Amma bu icazə varmı, icazə veriləcək kimi artıq bu növbəti dövrün işidir. Mən də hesab edirəm ki, xalqın etimadını qazanmayan bir parlament yəqin ki, çox uzun müddət olmaz ki, bu işin davam eləsin. Çünki hər bir halda islahatçı parlament olmayacaq bu və islahatçı parlamentdə deyilsə, yəqin ki, islahatları, əgər söhbət əsl islahatlardan gedirsə, bu parlament o işi görə bilməyəcək. Yəni, onun buna, belə deyək, legitimliyi çatmır, mənəvi tərəfdən, belə deyək, buna xalqın tərəfindən etimadı çatmır, yəni belə dəyərləndirmək olar, eləmi? Mən belə deyim də, məsələn, bizdə 31 dairə, 31 məntəqə üzrə çəkilişlər var. 19-da. 19 sayı, Nərimov 1-ci-də. Və digərlərində çəkilişləri var. Yəni, biz çox bir maraqlı bir layihə həyata keçirdik həmin gün. 9 müstəqil namizəd, səylərimizi birləşdirdik, müşahidəçilərimizin hamısını təlimatlandırdıq. Funksional əməkdaşlıq. Bəli, funksional əməkdaşlıq həyata keçirdik və bütün məntəqələr üzrə pozuntuların qarşısını aldıq bir çox hallarda, karuselin qarşısını aldıq. Karuseldə iştirak edən şəxslərin hansı şirkət, onları da aydınlaşdırdıq. Bələdiyyə sədrinin Mərkəzi Seçki Komissiyasından müşahidəçi olaraq gəlib həmin o məntəqələrdə bir ara qarışdırmasını da lentləri aldıq, yəni video görüntüləri aldıq. O videolarda biz təqdim etdik. Sonra müdaxilə bir yana, bir də var ki, qanunsuz müdaxilə. Yəni, bir var ki, gələrsən, sadəcə bir adi bir qaydada gəlib keçərsən, bir də var ki, axı seçki məcəlləsində konkret olaraq göstərilir ki, dövlət və bələdiyyə orqanlarının vəzifəli şəxsləri və əməkdaşlarının seçki prosesinə müdaxilə etməsinə qanunla icazə verilmir. O cümlədən də Cinayət Məcəlləsinin 308.2-ci maddəsində də bu məsələlər var. İndi mən hüquqşünas olaraq tutaq ki, bu işə öz haqqımı qorumağa cəhd etmirəmsə, sadəcə geri çəkilirəmsə, bu belə çıxır ki, mən bəs onda kimin hüququ, kim öz hüququnu mənə etibar edəcək ki? Bu bir məsələnin bir tərəfidir. İkinci tərəfi, bilirsiniz necədir? Bu qədər şişildirilmiş rəqəmlər ki, var idi ortalıqda. Yəni, məsələn, ən qorxulu sahə ora, bizim Bakını nəzərdə tutursaq, əgər biz Bakıdakı seçki dairələrdir. Faiz etibarı ilə ən çox məntəqələrdə ləğv olunan Nərimanov 1-ci seçki dairəsi oldu. Biz 10 məntəqəni Mərkəzi Seçki Komissiyası nəticələrini ləğv etdi. Amma axı mən bir var ki, xırda pozuntular, bir var pozuntular, bir də var ki, cinayət məsuliyyətinə cəlb olunması tələb olunan pozuntular. 19 məntəqədə birbaşa cinayət hadisələri baş verib. 19 məntəqədə. Prokurorluğa da yəqin ki, müraciət etmişik. Prokurorluğa müraciət etmişik, materiallar da lazım olan formada göndərilib və bundan sonraki prosesdə artıq ən azından
10 məntəqə ki ləğv olunub, 10 məntəqədəkilərin hamısı cinayət məsuliyyətinə cəlb edilməlidir. Yəni məntəqə təmsil edir. Mərkəzi Seçki Komissiyası etiraf edir ki, bu məntəqələrdə qanun pozuntuları baş verib. Və mən də hüquqşünas kimi izahını da vermişəm ki, Cinayət Məcəlləsinin 159, 160 və 161-ci maddəsində nəzərdə tutulan cinayət əməlləri var. Deməli, bunlar hökmən məsuliyyətə cəlb olunmalıdırlar. O cümlədən də vəsfəli şəxslərin 308-ci maddə ilə, ikinci hissəsi ilə bu cinayət məsuliyyətinə cəlb edilməlidirlər. Əgər onlar da cəlb edilməyəcəklərsə, onda belə çıxır ki, prokurorluq da bu işin içindədir. Aydındır. Nicat bəy, biz bugünkü parlamentin durumu ilə bağlı, yəqin ki, Azərbaycanda aktiv seçki hüququndan, nəinki passiv istifadə edənlər, aktiv seçki hüququndan istifadə edən vətəndaşlar da, seçkilər də bugünkü parlamentin mahiyyətini bilir. Bundan əvvəlkini də bilirdi, ondan əvvəlkiləri də bilirdi. Və təbii ki, amma bütün hallarda bugün mart ayının 10-unda parlament yeni tərkibdə toplandı, seçildi. Sizin də seçkilərdə rəqibiniz olan şəxs, yəni belə deyək, sizin sözünüzə deməli, güvənərək sizin sözünüzə istinad edək deyirəm ki, təyin olunan həmin deputat, yəni əksər deputatların durumu bəllidir. Artıq komitədə də yerləşdirilib. Amma sizlər, məsələn, mənim müşahidə etdiyim qədərilə, bəzi deputatlığa namizədlər var ki, bəlkə sayları çox olmaya, 20 ola, 30 ola, bütün ölkə səviyyəsində onlar əhatə edə bilməsələr, öz mübarizələrini davam etdirirlər. Mən istəyərdim, görün, bundan sonra atacağınız adımlar nədən ibarət olacaq? Çünki bir konfigurasiyada formalaşdırmışsınız, bir xalq parlamentinin adı hallanır, artıq sosial mediyada, ümumiyyətlə, kütləvi informasiya vasitələrində. Mən istəyərdim, bundan sonraki prosesi də işləyək sizin dilinizdə. Biz çağırış etdik, Milli Hüquq Evində görüş keçirdik. Həm müstəqil namizədlər, həm də açıq tədbir idi. Ona görə də namizəd olan bütün şəxslər oraya gəlmişdi. Hətta bir neçə partiyanın da rəhbərləri də gəlmişdilər. Yəni, Milli Hüquq Evi hər kəsin evidir, qapıları da açıqdır, gəlsinlər. Və orada müzakirə etdik. Bilirsiniz, məsələ nədən deyilir də? Yəni, 236 nəfər də imzalayanlar, ondan sonra da 30 nəfər də müraciət eləmişdi. Bu, bir təşəbbüs qrupumuz var, biz fikirləşirdik, bir model var, mənim beynimdə bir model var. Sadəcə, yenə deyirəm, biz bir yola çıxırıqsa, o yolun içində bir səmimiyyət olmalıdır və irəli baxış olmalıdır. Yəni, burada kimisə hansısa şəxsi maraqlarına görə bir toplum deyil ki, bu, ümumən Azərbaycan üçün nəzərdə tutulan bir məsələdir. Hökmən bir model formalaşacaq və bununla bağlı bu günlərdə artıq bir toplantı da olacaq. Heç kimdən asılı olmayan, ancaq hesab edirsə ki, bu mübarizədə davam edə biləcəksə, hüquq çərçivəsində, qanun çərçivəsində mən o insanlarla bir yerdə o modeli tətbiq edəcəm və inandırım sizi ki, bu təyin edilmiş deputatların deputat olduqları dövrdə və gələcəkdə hətta deputatlıqdan da getdiklərindən sonradakı bütün ömür boyu bunların hər günü qara gəlməlidir. Bu insanlar insanları marifləndirəcəyik. Bu seçkilərdə kim qanun pozuntusuna yol veribsə cəzalandırılmasına nail olacaq. Hər bir deputatın hər gün, hər saat həyatından ictimai nəzarətə həyata keçirəcəyik. Çünki onlar ictimai şəxsdirlər. Onların hər saniyəsi bizim gözümüzün qabağında olmalıdır. Bir deputat təyin edilənə qədər olduğu əmlakından bir qəpik artıq əmlakı olsa, o da ortalığa qaldırılacaq. Onun deklarasiyası yoxdur ölkədə. Onu indi dövlət başçısının verdiyi qərarı Nazirlər Kabineti indiyə qədər icra etmir. Qanun qəbul olunub. Bəlkə məsləhət olsa eləyəcəklər, mənə bilmirəm yəni dəqiq. Amma ictimai nəzarətdən söhbət gedir. Bəli, bu ictimai nəzarət olacaq. Kimlər ki, deyir ki, mənim heç nəyim yoxdur, biz bilirik ki, hamı bilir kimin harada nəyi var. Yəni, əgər bundan sonra eyni problemlər yaşanacaqsa, bu ictimai nəzarət həyata keçiriləcək. Mənim
fikirlərim var bundan bağlı. Yəni, bunun adı xalq parlamenti olmayacaq. Fikri bizdən götürüb, hələ onun içindəki qayəsini bilməyən yoldaşlar var, artıq müəyyən qədər müəyyən işlər görmək istəyirlər. Mən görəcəyim işlərlə bağlı son nəfəsdə təşəbbüs qrupunun toplantısından sonra həmin o müstəqil namizədləri toplayacaq bir yerə və fikirlərimizi orada dəqiqləşdirəcəyik və bundan sonra da işimizə davam edəcəyik. Çox gözəl. Biz zaten verilişimizin sonuna yaxınlaşırıq. 2 dəqiqəmiz var. Verilişimizin əvvəlində Nicat bəy 2020-ci ili qeyri-müəyyənliklərin aradan qalxdığı il kimi xarakterizə elədiniz və bizim üçün çox maraqlıdır. Yəni hansı qeyri-müəyyənliklərdən söhbət gedir, amma görünən panorama budur ki, 2020-ci il biraz dinamik il olacaq. Nəyə görə? Bu 9 fevral seçkilərindən sonra siyasətə meyilli olmayan, siyasətə biganə yanaşanlar da parlament seçkilərinə qatıldılar və o hərəkətliliyi biz müşahidə elədik. Həmin o qeyri-müəyyənliklər deyəndə nəyi nəzərdə tutursunuz və nələr baş verə bilər 2020-ci ildə də bununla da verilişimizi bitirək? Qeyri-müəyyənliklər artıq bir aydır göz qabağındadır. Ya hansılar ki, yavaş-yavaş aradan qalxır. Kim kimə işləyir? Kim kimin puluna işləyir? Kim maaş alır? Kim aylıq alır? Var mı aylığı yenə? Hər şey qəşəngdir. Hər şey elə olduğu kimi də qaydasında gedir. Və bugünkü iclasda da çox şeylər məlum oldu. Yəni, qeyri-müəyyənliklərin aradan qalxması məndən getmir söhbət. Yəni, xalq üçün qeyri-müəyyənliklər aradan qalxır. Yox, hələ mən də onu soruşdum. Məsələn, bir var ki, bir şeyin barəsində fikirləşirsən, görəsən bu belədir, yoxsa belə deyil. Bir də var ki, artıq o insanlar özləri də hər şeyi görürlər. Sadəcə, yenə deyirəm, şəxsi maraqları kənara qoyub, çox düzgün insanlarla səmimi danışmaq və o izahı vermək lazımdır. Potensial var mı sizdə? Yəni, çevrənizdə bu namizədlər və yaxud bu təsis apara biləcək? Bilirsiniz, mən çıxışımda, görüşdə, danışanda dedim ki, dövlətin verdiyi hüquqlar çərçivəsində dövlətlə hakimiyyəti səhv salmasınlar. Bəli, bəli. Dövlət normativ hüquq aktların qəbul edilməsində birbaşa iştirak edəndir. Bugün İnzibatı Xətalar Məcəlləsi, Cinayət Məcəlləsi, Mülki Məcəllə, seçki saxtakarlığına qarşı hansı prosedurların həyata keçirilməsi və hansı formada müraciətləri tənzimləyir. Bax, odur qanun. Qanun odur. Yəni, dövlətin bizə verdiyi hüquq dedikdə, qanunların bizə verdiyi imkan nəzərdə tutulur. Və biz də insanları marifləndirəcəyik. Kifayət qədər bütün o saxtakarlıqda əli olanların hamısının cəzalandırılmasına nail olacaq. Onların ictimai qınağında təşkil edəcəyik. Və bir də deputatların gününü qara eləyəcəyik. Hökmən. Onlar işləməlidirlər. Ora istirahət mərkəzi deyil. Mən başa düşürəm orada kimlərin neçə istirahət mərkəzi var, aylıq nə qədərdir və s. Biz bunları ehtiyac olsa sadalayacaq. Bir də son verilişimizin vaxtda bitib, amma bu mövzuya sizlə toxunmuşduq seçkilərdən öncə. Biznes ortaqlarının yığıncağı yerindən öz sevgililərinin yığıncağı yerinə çevirmək istəyir. Ona nail oldular mı? Bəli, bir neçə mandatda nail oldular. Təşəkkürlər Nicat bəy. Təşəkkür edirik. Çox maraqlı nöqtələrə toxunduz. Təbii ki, mübarizə davam edir. Mübarizə təkcə parlament seçkiləri ilə bitmir. Demokratik Azərbaycana biz ölkəmizi demokratikləşdirənə qədər və ölkəmizi azad, seçkilərin azad olduğunu korrupsiyadan uzaq bir Azərbaycan yaradacağımıza qədər o mübarizə davam edəcək. 24 dəqiqədə bugünkü verilişimizdə qonağımız hüquqşünas Nicat Gözəlov idi. Sağ olun, sağ olun. Sağ olun.